Akşamınız xeyir, hanımlar ve cənablar. Aslında bir deyim ya da düşür. Mart çıxdı, dərd çıxdı. Hamınız bilirsiniz bu deyimi. Mən çox istəyərdim deyim ki, Mart çıxdı, dərd çıxdı, amma hələ çıxmadı. Koronavirus nəinki Azərbaycanda, dünyada da öz sözünü deməyə çoxdan başlayıb və davam edir. Meydan oxuyur bizə koronavirus. Aslında çox sadə üsullarla biz bu dəlanı məhv eləyə bilərik. Çox sadə üsullarla, maskayla, spirtlə, başqa dezinfeksiya eləyən maddələrlə biz bu bəlanın qarşısını ala bilərik. Özü tez bir zamanda. Bir də evdən çıxmamaqla. Təbii ki, evdə qal şuarı, evdə qal çağırışı. Bütün televiziya və radiolarımız vasitəsilə hər kəsə səslənirik, hər kəsə nümayiş olunur. Düzdür, bu qaydaları pozanlar da var. Əsasən də 65 yaşdan yuxarı insanlara çox xahiş edirik, çıxmayın. Gənc nəsilə də siz elə zənn eləməyin ki, koronavirus ancaq yaşlılar tutur. Mən heç nə olmaz, elə bir şey yoxdur. Koronavirusa heç nəyə baxmır. Hollywood ulduzlarına da baxmır, adi aparıcılara da baxmır, sıravi işçilərə də baxmır. Hər kəsi tuta bilər. Hətta siz özünüz belə hiss etmədən daşıyıcı olub, evdə axsaqqallarınızı, ağ birçəklərinizin vəziyyətini çox pis vəziyyətə gətirib çıxara bilərsiniz onların hallarını. Odur ki, özümüzü qoruyaq, maksimum dərəcədən evdən çıxmamağa çalışırıq, çıxsaq belə avtobuslarda, insanların çox olduğu yerlərdə bu qoruyucu maskalardan mütləq istifadə eləmək lazımdır. Allah hamımızı qorusun, ona görə ki, valla hərdən yeni trailerlar çıxır, baxıram ki, Mart ayının 5-də olmalıydı bir film, möhtəşəm bir film. Aprel ayının əvvəlində olmalıdır, amma olmayacaq. Olmayacaq. Bəlkə də bunun ən böyük səbəbkarı ilə bəlkə bizik. Biz evdən çıxmasaq, evdə qalsaq, dünyanın hər bir yerində bu şüar səslənir. Evdən çıxmasaq, evdə qalsaq, məncə tez bir zamanda o filmlərə hamımızla birgə gedib kinoteatrlarda baxa bilərik. Əziz dostlar, bugün qonağımız, Allah, gənc aktyor da demək istəməzdim, amma bir neçə filmdən öz peşəkarlığını sübut eləyən bir aktyoru dəvət eləmişəm. Səsi öz yerində, görünüşü öz yerində, ətraflı danışacağıq. Bugünkü qonağımız Azər Aydəmirdir, aparıcı, prodüser, senarist və aktyor. Azər Aydəmir bugün bizimlə olacaq. Mənə belə gəlir, sözü uzatmadan başlaya bilərik. Kino mən başladı, siz üçün studiyada Anar Vəliyev işləyir. Xoş gəlmişsiniz. Hə, əziz dostlar, beləliklə, mənim də çox sevdiyim aktyorlardan biri, həm aktyor, həm prodüser, həm aparıcı, həm senarist Azər Aydəmir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, siz bizim verilişi qəbul elədiniz, dəvətimizi gəldiniz. Xoşdur mənim üçün. Minnətdarım. Sevinirəm ki, Azərbaycan teleməkanlarında belə verilişlərin sayı məncə çox olmalıdır. Təşəbbüsü əlinə götürdüyün üçün mən sənə təşəkkür edirəm. Hələ ki, biz başladıq, görə inşallah yaxşı olacaq. Evdəsiz? Demək olar ki. Mütəmadi. Mütəmadi. Sizdən bir məsləhət, sizin kifayət qədər pərəstişkarlarınız var. Hətta bir neçə yaxın çevrəmizə deyəndə, bu əftanlar qonaq kimdir, Azər Aydəmir deyəndə hamısı dilər o. Otur ona qulaq olsun, onun səsi nəyə desən dəyər. Həm intellektuallığı, həm səsi. Evdə qalan insanlara nə məsləhət görürsünüz, Azər? Anar, düz qeyd elədin, mən çox istəyərdim evdə qalım. Çox istəyərdim 24 saat ailəmin yanında olum, övladımın yanında olum. Amma Allah sağ olsun. Sağ olun, Allah sizinkiləri saxlasın. İş qrafikindən dolayı mən bunu edə bilmirəm. O da ki, elə bir iş olsaydı ki, hansı ki, distant məşğul olmaq olardı. Evdən, kompüterdən səvə-səvə bunu edərdim. Amma təəssüf alınmır, biz də həmkarıq, televiziyadayıq və mütəmadi olaraq insanları koronavirus haqqında məlumatlar paylaşırıq. Ona görə işə getməyimiz labüddür, mütləqdir. Evdə qalanlara çağırışım odur ki, səbirli olsunlar. Kim həqiqətən də evdə qala bilirsə,
yani ki işini distant görebilirse çok xahiş edirəm qalsın bunu görsün. Çünkü ne kadar insan evde kalsa, ne kadar tez biz bu virusun zincirini qırsaq, o kadar tez de çölə çıxacaq. Elbette. Bu məqamı sadece anlasalar, yani ki bilirsiniz səfərbər olmak lazımdı da, yani bu bir müharibədir. Təbii ki. Müharibədir. Yani sözün əsl mənasında. Təbii ki. Heç şirtmədən bunu deyə bilərəm. Müharibə olanda da dövr, hər bir ölkənin dövləti öz vətəndaşlarına qarşı bir çağırış edir. Təbii ki. Çox şükür ki bu çağırış indi hal-hazırda ondan ibarət deyir ki, əlinizə silah götürün və gəlin səngərlərə. Çox şükür ki elə deyir. Təbii sadəcə ki. Çağırış bir cümlədən ibarət deyir, evdə qalın, bir sözdən. Yox, bizim hətta silahımız var. Hatta silahımız da var. Bu bizim silahımız da. Ona göre bunu etmek lazımdır. Yani ne kadar biz səbirli olsak, ne kadar evde kalsak, tez bu beladan kurtulacak. Tabii ki. Tabii sonra gedərik, parklarda dolarıq, küçelerde, restoranlarda, Azərlə gedib çay içəriyə çıx havada, mütləq. Akşam saat 4'dən sonra. Çayçılar için, çayxanalar için, çay evleri için darıxmışıq. Hakikaten bunu boynuma alıram ve orada işleyen hem vətənlərimize, dostlarımıza da deyirəm, siz de səbirli olun. Yani onu günəmuz işleyen insanlar da anlayırıq ama biraz səbirli olun sizə qurban. Azər, ilk defa baktığımız film hansı olub, yadınıza gəlir? İlk defa baktığım film, Allah rahmet eləsin sevgili, Bruce Lee'mizin filmleri olur. Nasıl? Qanlı Yumruq. Qanlı Yumruq, sonra Drakonun... Əjdahanın çıxışı. Əjdahanın çıxışı vs. Bruce Lee'dən. Bruce Lee'dən. Çünkü bilirsiniz o dövrlərdə 90-cı, 80-ci illərin sonunda yəni video... Prokat var idi. Video prokatlar, video magnetofonlar alınırdı tək-tək. Və onun da beraber bir 10 dənə, 15 dənə də kaset alınardı. Və mənim uşaqlığım sözünüzü biraz fərqli keçib. Yəni həyətdə dostlar... Məsəl üçün 7-3-şə oynayanda, ortada qaldı oynayanda həqiqətən mən bütün günü evdə oturub o kasetlərə baxardım. Bilmirəm indi təşəkkür eləyim o dövrə ya etməyim. Məncə, mən də elə olmuşam ona görə. Chuck Norris'in filmləri, Michael Dudikov, Van Damme, Olivier Grüner və s. Bəli, bəli. Yaxşı. Azər. Səmimi etiraf eləyir. Səmimi danışırıq onsuz da burada. Özü də hamısı da bizim dinləyicilərimiz maşallah bizi çox yaxşı başa düşürlər. Biznes fəaliyyətiniz olub. Olur. Müxtəlif adlı-sanlı şirkətlərdə, müxtəlif vəzifələrdə çalışmışsınız. Bəli. Və birdən-birə bir neçə reklam rolikinə çəkilmişsiniz, ardınca artıq filmlərdə rol almağa başladınız. Biznes fəaliyyətinizi dayandırdınız məncə, yoxsa? Dayandırmışam tamamilə. Niyə axı? Mən sizə deyim, bir həyatımdan bir qısa bir fragmentdir. Mən o qədər, yenə deyirəm, filmləri, kinematografiyanı sevən adam olmuşam. Sevimli komediya aktorlarından biri Jim Carrey'nin Ace Ventura filmlərində tüquyan etdiyi dövrdə hətta məktəbə belə Ace Ventura kimi geyinib gedərdim. Yəni o dərəcədə fanatıydım, etiraf eləyirəm. Və mən rəhmətli anamla bir yerdə yaşamışam və müəyyən bir dövrdən anam təqavüdə çıxdığından, çıxmalı olduğundan evdə yeganə işləyən insan mən idim. Və elə alındı ki, mən işləməli oldum. Mütləq hardasa başımı qatmalı olurdum və ailəyə sözün doğrusu pul gətirməliydim. Və iş tendensiyası elə alındı ki, avtomobil sahələrində başladım işləməyə, sıravi bir vəzifələrdə və yavaş-yavaş işim yaxşı alındığına görə artıq hətta demək olar ki, özümüz belə avtomobil şirkəti deyək qurduq. Düzdür, mən orada sadəcə direktor vəzifəsində çalışırdım. Bizim təsisçilərimiz var idi. Yəni, düzdür, maliyyə dəstəyi məndən döyürdü. Yəni, bir o qədər də biznesmen deyildim. Və bu sahədə işləyirdim, amma o aktorluq yanğısı, bu sənət yanğısı içimdə var idi. Bu aktorluğu hobi kimi siz davam elətdirə bilməzdiniz ki, və ya? Yox, alınmadı. Alınmadı. Çünki mən paralel olaraq, siz dediyiniz kimi, reklamlarda işləməyə başladım, amma işimi buraxmırdım. Sonra başa düşdüm ki, yox, təkliflər gəlir, serial təklifləri və s. Və mən gördüm ki, mənim daim işlədiyim yerin müdiriyyəti, mənim birbaşa müdiriyyətim buna narazıçılığımı bildirməyə istəyir. Əslində, mən də işdən soyuyordum. Bir o qədər də effektivliyimi itirmişdim işdə. Və mən bir qərar qəbul etməli oldum. Ya mənim mütəmadi olaraq yaxşı gəlirim var idi o dövrlər üçün. Amma arzum məni sıxırdı. Yəni, arzuma çatmaq istəyirdim. Həqiqətən də elədi. Və mən gündəlik gəlirim olsun deyə işdən ərzəmi yazdım, çıxdım. Bu avtomobil PR marketing sahəsindən uzaqlaşdım. Aha. Özüm üçün balaca bir kafe açdım ki, gündəlik gəlirim olsun. Və tamamilə özümü kastinglərə həsr elədim. Kafe hələ də fəaliyyətdədir? Xeyr, kafeni də sonra bir müddətdən sonra bağladım. Çünki tamamilə bu işə 100% özümü həsr elədim deyə ehtiyac qalmadı sözünüzü artıq kafe. Belə çıxır aktorluqda hələ də gəlir var.
Var və mən sizə deyim, bu koronavirus istisna olmaqla və inşallah ki, bu bir aya bitəcək bu qala. Aktorluq ümumiyyətlə bizim sahə günü-gündən inkişaf eləyir və hamısının gəliri yaxşı olacaq. Bəzən deyəndə ki, Azərbaycanda kino çəkilir, Azərbaycanda indi nə kinolar çəkilir və s. və eləqər. Hamıya deyirəm ki, o vaxtı yadva gəlir. Kinoteatrların afişalarında demək olar ki, Brüsli var idi və xarici filmlərin afişaları. İndi belə götürək də, iki xarici filmin afişası varsa, 4 Azərbaycan filmin afişası. Yaxşı, pis başqa mövzu. Bəli, bu hələm özəl sektordur. Özəl sektordur. Bu hələm özəl sektordur. Bəli, bəli, bəli. Anar, əgər yəqin ki, eşitdiniz ki, Mədəniyyət Nazirliyi sağ olsun, belə bir qərar qəbul elədi bu son həftələrdə ki, bütün Azərbaycan telekanalları, özəl telekanallar müraciət edə bilərlər kinofonda və Azərbaycan filmlərinin pulsuz, təmənnasız bu evdə qal kampaniyası çərçivəsində yayımlaya bilərlər. Və Azərbaycanda kino var, deyim sizə. Söhbət çox güman ki, hansı filmlərdən gedir? Anar, son 30 ildə müstəqillik dövründə çəkilən filmlərdən, hansı ki, geniş tamaşaçı kütləsi o filmləri görmüyor. Heç adını da eşitmiyor, qardaş. Heç adını da eşitmiyor və onların sırasında mən səminliklə deyə bilərəm ki, çox maraqlı filmlərimiz var. Təbii ki. Ona görə insanları qınamaq biraz düzgün olmazdı. Azərbaycanda film çəkilir, bəyən deyəndə yəni, kinofondun 5-10 il bundan öncəki birə siyasəti doğrudan mənim üçün də sual doğururdu ki, niyə görə biz o filmləri görmürdük? Amma bəlli hadisələrdən sonra... Deməli, müdaxilə olunmalıydı. Hə, mütləq müdaxilə olunmalıydı və biz yeni filmlərimizi, yəni dövlət xətti ilə çəkilən filmləri də görəcəyik. Ondan əlavə, özəl filmlərimizdə artıq... Birazdan danışacaq. Birazdan ən azından pərdələri qoyaq hər şeyi bir qırağa. Yaxşı, siz danışanda rus dilli olmağınız o anda nəzərə çarpır. Səsiniz çox gözəldir. Təşəkkür edək. Çox gözəldir. Aktor oyunuz, peşəkarlıq, yəni heç bir problem yoxdur. Azər, bir gün bir rejissor çıxsa, ssenari sizin xoşunuza gəlsə və dönüb orada desə ki, burada Azər, sən rus... Biraz aksenti var sizdə. Sizi, səsiniz dublaj olunacaq. Hansı aktor istəyərdiniz ki, sizi dublaj eləsin? Aha. Mən rus dilli olduğuma bir aydınlıq gətirir. Mən əslində məktəbdə Azərbaycan sektorunda oxumuşam 11 ilmi. Universitetin də birinci kursunda Azərbaycan dilində oxumuşam. Əslində, rus dilli olmağım bilmirəm necə belə alındısa, hə, mən rus dilində də danışıram, Azərbaycan dilində də danışıram, amma ola bilər ki, mənim əhatəm həyatım boyu rus dillilərin daha çox olduğunu nəzərə alaraq, hə, biraz bəlkə o sezilir mənim danışığımda. Az da olsa, hə. O ki, qaldı, kim məni səsləndirərdi? Mən çox sevirəm dəyərli aktorumuz Elşən Rüstəmovun səsini. İstəyərdim məni səsləndirsin. Mən çox sevirəm bizim Aqsaqqalımız Kazım Abdullayımızın səsini sevirəm. Mən bizim həmkarımız Tural Əsədovun da səsini sevirəm. Onda da düzdür. İstəyərdim. İncə səsli istəyərdim ki, o da məni səsləndirsin. Mənim elə bir kriteriyam yoxdur oyuna bağlı, amma deyərə ki, müraciət eləmiyə bilər, elə öz səsini. Yox, yox, məsələ mən dedim, belə bir təxəllüs. Bəs siz kimi səsləndirmək istəyirdiniz? Bizim aktorlardan... Fərq etməz. Ümumiyyətlə, anar, yaxşı məqama toxundum. Mən çox istəyərdim ki, Azərbaycanda dublaj siyasəti o həddə gəlsin, çıxsın ki, Rusiyada, Ukraynada gördüyümüz kimi. Məsəl üçün, bir aktor 30 illik, 20 illik Al Pacino ilə, Sean Penn ilə, məsəl üçün, Matthew McConaughey ilə müqavilələr imzalayır. Bilirsiniz, orada çox ciddidir. Və bu aktorlar 30 il ərzində, yəni səsin... Səs öz keyfiyyətini itirməyənə qədər bu aktorları səsləndirir. Azər, burada çox mürəkkəb bir məsələ var. Siz onu da gözəl bilirsiniz ki, Amerikanın məşhur studiyalarının distributorları var Rusiyada. Burada yoxdur. Burada rəsmi distributor yoxdur. Rusiyada var. Oradakı insanlar Amerika və Rusiyada ofislərdə, məsəl üçün Paramount Pictures-ın Rusiyada da və Paramount-da gəlirlər, kasting seçirlər və deyirlər, hə, bundan sonra artıq Al Pacino. Bu çox mürəkkəb bir prosesdir. Mürəkkəbdir, amma həm də çox gəlirlidir. İnanın, həmin aktorlar, həmin Hollywood aktorunun filmi oldu, olmadı mütəmadi olaraq studiyadan maaş alırlar. Təbii ki. Yəni, ilk də bu çik sahibkarlığa iqtisadiyyata da çox maaş. Biraz mürəkkəbdir. Mürəkkəbdir, amma mən əminəm ki, Azərbaycanda olar. Siz kim istəyərsiniz daimi səsləndirmək? Mənim sevimli aktorlarımı. Brüsli? Mənim ideallarımı yox. Xeyr, xeyr. Mənim ideallarım Matthew McConaughey-dir, Tom Hardy-dir. Mənim... Yeri gəlmişkən, Tom Hardy, okey. Bəli, Sean Penn-də sevimli aktorlarından, Daniel Day-Lewis-də istəyərdim.
sevdiğim aktyorları elə özüm də səsləndirir. Daniel Day-Lewis sənətkar. Azər, aktyor təhsiliniz yoxdur məncə. Yox. Kursa da getməmişsiniz, heç bir aktyorluq kursu. Mən sizə deyim, mən bir şeyindən fərəh duyuram, onu istəyərdim sizə deyim. Mənə kurs keçilib, özəl, individual bir kurs keçilib. Amerikanın vaxtı ki tanınmış aktörü Lane Davis tərəfindən. Lane Davis kimdir? Santa Barbara serialında kim? Mən tanıyıram onu. Bəli. Mən bildim söhbət. Mən orada da olmuşdum. Bəli, Mason rolu ilə. Başqa bir kanalda serialı da getdi. Bəli, serialı da getdi. Hətta mən o həmin aktyorla bir filmdə də çəkilməyə mənə qismət oldu. Qanlı Yanvar filmində. Dobry vecher. I promise you I'd come. Science, I'm a journalist. You want to know where the truth is, you go where it is. Как ты доехал? Потом. Поговорим. I don't have much time. O 3 aylık individual aktör kursları keçdi. Nəyə görə individual deyirəm? Mən bir şey yəni deyəcəm. İncisələr də. Deməli 30 aktör var idi ilk olaraq qrupumuzda. Aha. Gündə həftədə 3 dəfə şərtlə onlar gəlməli idi həmin o sənətkarın dərslərinə. Birinci həftə hamısı gəldi, ikinci həftə yarısı gəldi, üçüncü həftə aktyorlar. 4 nəfər qalmışdı. 5-ci həftə demək olar ki mən tək qalmışdım və belə 3 ay deməli bu kursları keçdik və sertifikatımızı aldıq. Çox üzr istəyirəm, yox bir şey dediyim inciməsinə. İlqar Musayev və Vüqar Vəlixanov adında dostlarımız, aktyorlarımız da mənimlə bərabər gəlib gedirdilər həmin o aktyorun kurslarından və mən demək olar ki həmin aktyordan aldığım tədris mi, təhsil mi deyək, mənə çoxlu kömək oldu və mən elə gəlir ki, mən bir universitet oxudum. Bu sualın ardı var idi, bundan sonra o sualın ardını, çünki bəzi peşəkar aktyorlar var, deyirlər ki, yəni bu aktyorluğun məktəbini bitirməyən aktyor biz biraz belə. Əslində o da anlaşılandı. Amma mən də demişdim ki, kifayət qədər populyar aktyor, uzun sözün, elə Şonun Peynin özü, kifayət qədər aktyorlar var ki, onlar məktəbə bitirməyiblər, amma onların oyunlarına baxırsan, heyrət eləyirsən. Bilirsiniz, praktika burada çox böyük rol oynayır. Təbii ki. Çox əvəzsiz böyük rol oynayır. Mən həmişə deyirəm, mənə sual verən bəzi aktyorlar var, məsəl üçün birinci kursda, incəsənətin ikinci kursunda oxuyan ki, biz necə daha realistik olaq da, çünki indi Çabbaq dövrüdür də indi bir dəsə Stanislavski Çexov dövründə artıq keçmişik. Mən deyirəm ki, ürək. Məncə də. Ürək. Səmimili və ürək. Ürək və ən əsas bir şey, yəni realistik aktor olmağın üçün sən dövlətinin ilk növbədə, yaşadığın dövlətinin çəkməcisindən tutmuş nazirinə kimi hamısını tanımalısan. Söhbət şəxsi tanışdıqdan gedmir. Söhbət tanımalısan, yəni dünya görüşün geniş olmalı. Təbii ki. Sən bilməlisən çəkməci necədir, necə danışar, nazirimiz necə danışar. Razıyam. Hobbiniz var, Azər? Hobbim var. Sözün düzü var, amma son aylarda o hobbimlə, necə deyiləm, məşğul ola bilmirəm. Hobbim evdə özüm üçün iş otağı hazırlamaq, balaca xırda bir aksesuarlar yığmaq, məsəl üçün, bəlkə təcrübəli gələr çoxsuna da. Hə, təcrübəli gəldəsin. Hə, məsəl üçün, ideal iş ortamı yaratmağı xoşlayıram. Evdə? Evdə. Məsələn, mənim şəxsi kabinetim yoxdur. Aha, inşallah olar. İnşallah, məsəl üçün, kitabları yığıram, məsəl üçün, perfeksiyonistəm. Kitablar necə gözəl olardı. Məsəl üçün, qələmlər çeşitləri yığıram. Ofis dizayner də ola bilərsiniz. Ofis dizayner, bəli. Ofis dizayner demək olar ki, məsəl üçün, notebookuma cürbəcür nələrsə, nə bilim, yapışdırıram, nəsə əlavə verir, hansısa proqram yazıram. İdeal ofis ortamını xoşlayıram. Çünki senari yazdığıma görə hərdən mütəmadi olaraq, bu ortam insana ilham verir. Hər şey ideal olanda, məsəl üçün, xırda pozan, nə bilim, qələm və s. və ilaxı, bu, belə deyində, ona çoxsa basırıq. Mənim həyat yoldaşım ona basırıq deyirəm, ona basırıq deyirəm, mən ideal olsa ortamı. Azər, bu informasiyanı mən oxudum. Bu doğru mu, yanlış mı? Mən belə qəbul elədim, bəlkə də bu belə deyil. Bakıda karaoke klubu birinci siz açdınız? Yox, ilk olaraq mən açmamışam, amma ilk popülar karaoke klub məndə olub. Bəli, 2006-cı ildə şəhərin indi də tanınır, amma artıq insanlar başqa yerlərə gedir, çünki bizdə biraz zirzəmi formatda bir karaoke klubları idi. İki dənə
iki ədəd karaoke klubu açdıq belə deyə şəbəkəyə. Fərqli yerlərdə. Fərqli yerlərdə yan yana idi demək olar ki, bir küçədə idi amma fərqli yerlərdə idi. Belə 2006-cı ildən etibarən və bizə demək olar ki, show business nümayəndələrindən tutmuş. Yəni tanınmış. O siz rəhbəriydiniz də elə bir. Hə, İdarəçisiydiniz. İdarəçisiydim. Bəli. Yəni yer mənim böyüdü, kirayə götürmüşdüm və belə bir təşəbbüs irəli sürmüşdüm. O da alınmadı, o da bağlı. Yox, o indiyənə kimi fəaliyyət göstərir həmin o obyektlər. Sadəcə 2014-cü ildə əl dəyişib. Bəli, 2014-cü ildən. Aydındır. Farsaj filminin 7-ci hissəsi əziz dostlar. Azər Aydəmirlə davam edəcək. James Wan çəkib 2015-ci ildə. O filmin səhvləri var idi. James Wan'ın gözündən yayılan məqamlar. Onları tapmışıq. Gəlin onlara baxaq, UPS rubrikasına ardınca çox maraqlı suallarım olacaq. Hə, əziz dostlar, Azər Aydəmir, bugünkü qonağımız. Müsahibəmizdə demişsiniz, kiçik bir kino camiyası var. Çoxu dostlardır. Ona görə də artıq kasting mərhələsini keçmişik. Dostlarla stol arxasında söhbət edib qərarlaşdırırıq. Yəni, mən belə başa düşdüm ki, bu sizin bu sözünüzdən rejissorlar filmləri ancaq öz dostlarını dəvət edirlər. Yox, xeyr. Balaca bir kino camiyəmiz var ondan ibarətdir ki, məsəl üçün, mənə aktor kimi dəyərli rejissorlarımız, məsəl üçün, Elxan Cəfər tanıyır, məsəl üçün, Yavər Rızayev tanıyır və s. Bəylax və məsəl üçün, deyək, Kamran Şamlardan tanıyır, məsəl Emil Quliyev tanıyır. Yəni, onlar artıq bizim potensialımıza bəllidirlər də, yəni bilirlər. Bələddirlər, özür istəyirəm. Onlar çağırırlar, məsəl üçün, bir rolə görə qısa bir fraqment verirlər və video proba edə bilərlər. Video sınav çəkiliş edə bilərlər, bu qədər. Amma indi, yəni nəinki mən, ümumiyyətlə, bütün artıq filmografiyası bir vərəqdən o yana keçən aktorlarımız, aktrisalarımız məncə kastingə gəlmələr bir az məqsədə uyğundur. Kasting, yəni ilkin kastingdən söhbət gedir. Yəni şəkil çəkməyə, foto sınağa və s. Amma Hollywoodda bu var. Yox, Hollywoodda bu var. Amma inanmazdım ki, bu artıq dünya ulduzlarına şamil olunur. Yəni ən azından ilkin kasting sınağı. Yeganə, baxın, mən bunu dəqiq deyim sizə. İki rejissor var. Woody Allen, Martin Scorsese. Onlar ssenarini oxuyanda deyirlər ki, bu DiCaprio-luqdur, bu De Niro-luqdur, bu Scarlett Johansson-luqdur. Digər qalan rejissorların kasting oçuredi nə boyda olur? Hətta ulduzlar belə, düzdür, limuzindən gəlirlər digərlərinə fərqli olaraq, amma gəlirlər. Yenə də var. Razıyam, ola bilər onda həmin rejissorların, məsəl üçün, Ryan Reynolds-dan, Scarlett Johansson-dan şəxsi tanışlığı yoxdur. Amma bizdə elədir ki, kiçik camiya ondan ibarətdir ki, mənim bütün rejissorlarla şəxsi tanışlığım var. Onların mənimlə və mənimlə eyni sırada digər aktorlarlandır. Kastingə getmək lazımdır hansı anda, hansı məqamda, haçan ki, beynəlxalq çəkilişlər, yəni Azərbaycanla müştərək hər hansı bir digər ölkə çəkirsə, məsəl üçün, Belarusiya, Rusiya, Türkiyə və s. yaxın, onda əgər rejissor təyin olunursa xarici vətəndaş, ki, çox hallarda belə də olur, o zaman sözsüz ki, xalq artistinin də, əməkdar artistinin də fərqi yoxdur. Heç bir fərqi yoxdur. Hamısının bir insan kimi kastingə getməyi labüddür. Amma mənim müsahibəmdə dediyim söz sırf bizim Azərbaycan özəl sektoruna bəlkə də şamil olunan bir ifadə idi. Aydındır. Teatr barədə nə düşünürsünüz? Kamera önündə əla. Bəs teatr? Teatr... İstəyərsizmi? Sözün düzü mən belə bir... Bir məqam oldu həyatımda ki, bundan öncə mən dənədim teatr aktorluğunu. Dostum, sevimli rejissorumuz var, İlqar Safat, o məni dəvət elədi, deməli, bir tamaşaya və oynadım da. Antreprizə bir tamaşaydı, yəni daimi olaraq hər hansı bir teatr binasında yox, belə bir gəzən bir tamaşaydı. Sankt-Peterburqda olduq, Moskvada olduq və s. 6 ay həyatımı buna həsr elədim. Teatra. Teatra, bəli. Xalq artistləri Mabud Məhrəmov, Lyudmila Duxovnaya, sonra dostumuz Rumiyə aktrisamızdan birgə oynadıq bu tamaşanı. 6 ayımı həsr elədim, anar, mən başa düşdüm, bu necə ağır bir peşə. Çox ağırdır. Bu necə vaxt alan bir peşədir. Bu necə səni ailəndən, dostlarından, havadan belə təcrid eləyən bir peşədir. Amma geri addım ata bilməzdim. Əlbəttə ki, biz müqaviləmizi yerinə yetirdik. Peşman olmuşdu Azər. Yox, mən bir şey anladım ki, mən özümü teatr səhnəsində sınamaq istəyirdim, sınadım. Və teatrlar xadimləri ittifaqının da bir diplomunu aldım. Təşəkkür naməsini. Ona görə sevinirəm, təşəkkür edirəm. Təbrik edirəm bu barədə. Axırda da dedin ki, mənlik deyil. Bəli, çünki mən biraz aktiv həyat tərzi sürən insanam.
cürbəcür sahələrdə çalışıram, vaxt ayıra bilmirəm. Film çəkmək istəmirsiniz rejissor kimi? İstəyirəm. Hansı janr? Mənim ən sevdiyim janr thriller janrıdır. Dedektiv thriller janrıdır. O janrıda da yazıram mütəmadi olaraq. Var mı əlimizdə material? Var material əlimizdə. Anar, yaxşı ki, bu məqama toxundun. Buyurun. Nədə bir düzdür, başımız qarışıb. Ümumiyyum, dünya pandemiyaya. Amma belə bir arzum var ki, biz güc strukturlarımız haqqında serial filmlər çəkək. Çünki bizim uşaqlarımız, gənclərimiz acınacaqlı olsa da, qəhrəmanları çox vaxt Spider-Man-lərdə, Superman-lərdə, James Bond-larda görür. Bizim öz James Bond-larımız var. Kifayət. Sadəcə onlar kölgədədir. Onların iş qrafik, iş xüsusiyyətlərindən xəbərimiz yoxdur. Və məncə bu kölgədə qalmalıdır. Biz bilməliyik prokurorluq necə işləyir. Biz bilməliyik Daxili İşlər Nazirliyinin istintak idarələri necə işləyir. Yəni, kinoda bilməliyik sözsüz ki, onların öz sirləri ola bilər, əlbəttə ki, elə də olmalıdır. Amma kinoda biz qəhrəmanlar yaratmalıyıq. Yəni, hər hansı bir ölüm hadisələri ilə bağlı, real və qeyri-real fərq etməz. Bununla bağlı bir qəhrəmanı ortaya çıxartmaq lazımdır. Məsəl üçün, tutaq ki, Anar. Və Anar bir sezon müddətində, 12 seriya, 30 seriya Anar hər hansı bir cinayətin üstünü açır və hər seriya insanlar, bütün Azərbaycan axşam saat 8-də evə yığılır və gözləyir ki, görəsən Anar canini tapacaq yoxsa yox. O qədər maraq yaratmaq lazımdır. Təbii ki. Və bizim uşaqlarımız çöldə, bayırda bir-biri ilə oynayanda, bir-biri ilə atışanda taxtalı pistoletlərlə, avtomatlarla deməlidirlər ki, mən anaram, sən azərsən və mən mübarizəm və s. və ilaxır. Yəni, bunu kinoya, seriala, entertainmentə mütləq gətirmək lazımdır. Nə qədər tez eləsək, o qədər yaxşı. Amma ki, bir məsələ var. Bunları eləyəcəyik biz. Hamısını Allah qoysa eləyəcəyik. Mənim də nə köməkliyim lazım olsa, böyük məmuniyyətlə sizə köməkliyi göstərəcəyik. Sadəcə olaraq, indikinin supermenləri, indikin James Bondları, bax, bu vəziyyətin James Bondları, supermenləri, X-menləri və s. və yaxlar, hamısı o qəhrəmanlar həkimlərimizdir. Tamamilə doğrudur, razıyam. Biz sizi buradan alqışlayırıq, biz sizə ehtibar edirik, sizə güvənirik, siz öz həyatlarınızı risk atıb, koronavirus xəstələri ilə mübarizə aparırsınız. Sizin qarşınızda həqiqətən də başa əyirik, alqışlayırıq sizi. Allah sizdən razı olsun və səbir diləyirik. Amin, amin inşallah. Səbir, ailənizə də can sağ olun. Azər, sizin vizit vərəqəniz pərdə oldu, yoxsa yox? Xeyr, xeyr. Mən çoxsa elə düşünür, bəlkə pərdə ilə geniş kütləyə tanındım, amma mən fəxr edirəm və vizit vərəqəmin Xoca filminin olmasını düşünürəm. Xocalı soyqırma haqqında çəkinən film. Düzdür, o mənim ilk çəkildiyim film deyil idi. Yəni, çox sevə bilir ki, mənim ilk çəkildiyim film Mən evə qayıdıram filmi idi. Rejissor Samir Kərimoğlunun filmi, Mədəniyyət Nazirliyinin sifarişi ilə çəkilən filmi idi. Orada mən çox fəxr edirəm ki, onu deyim, Anar, bizim mərhum sənətkarlarımız Yaşar Nuri ilə və Fuad Poladovla eyni filmdə çəkilmək mənə qismət oldu. Yaşar Nuri'nin həmin Mən evə qayıdıram filmində çox gülməli, ürəyə açan bir obrazı var, aşbazı oynayır. Onu da deyim ki, sağ olsun Xəzər televiziyası mütəmadi olaraq Mən evə qayıdıram filmini yayımlayır. Yəni, hər şeylə maraqlanır, deyil? Yox. Gözləri elə bir rəngin idi. İlk filmim oydu. Amma o film çox geç çıxdı ortalığa. Film çəkildi 2010-cu ildə, 2010-cu ildə, 13-cü ildə premierası oldu. O dövrdə mən Döngələr serialına və Xoca filminə çəkilməyə vaxt tapdım və Xoca filmi ondan öncə çıxdı. Və Xoca filmində milli qəhrəmanımız Yuri Kovalyov obrazını oynadım. Özə çox da yaxşı oynamışsınız. Təşəkkür edirəm. Çox qəşəngi oynamışsınız. Və o filmdən tanınmağa başladım, o filmdən sevilməyə başladım mənə elə gəlir ki, və sonra pərdələr çıxdı sözsüz ki. Azər, mən şoya, demisiniz, mən şoya getdim, getmədim. Aktor kimi bazarımda heç nə dəyişmir. Toyda da aparıcılıq etmərəm, prinsipim var. Sadəcə yox deməyə bacarmıram. Serialda çəkilişlər başlayandan 2 ay sonra razılaşdığıma peşman oldum. Bayaqki serial, bir serial var imiş, peşman olmuşsunuz. Onu qoyaq qırağa.
Çünki serial da ağır bir proses gedir işləmək. Yəni, asan deyil. Toya heç vaxt getməyəcəksiniz. Aparıcı kimi. Nə prinsipidir bu? Niyə? Ana. Belə, bilirsiniz necə? Bir var toyda gedib ana... Ana şehirləri demək, filan kəs müəllimi dəvət edirəm, buyursun və s. Bir də var, böyük bir şirkətin böyük bir şirkətin açılışı kimi tədbir və əməlli başlı. Başa düşdünüz nə idi? Yox, gəlin bir, bir şeyin altını cızaq. O ki, qaldı korporativ tədbirlərə. Mən toy deyirəm. Toy da elə. Bir şirkətin açılışı və s. Elə bir toy. Elə olan təqdirdə hələ mən fikirləşməmişəm, ola bilər ki, razılıq bildirəm. Amma sırf toydan söhbət gedir. Bilirsiniz, Anar, niyə görə mən toya getmərəm? Çünki mən birdən-birə aktordan, senaristdən, aparıcıdan xidmət sektorunun nümayəndəsinə çevriləcəm həmin toy çərçivəsində. Kifayət qədər belə insanlar var amma. Bilirəm, var və bu normaldır. Nəinki Azərbaycanda, dünyada da var, Rusiyada da var. Var. Və s. Mən sadəcə həmin o sehri möcüzəni pozmaq istəmirəm. Bilirsiniz, mən indi bilmirəm, mənim də yayımlanan verilişə nə qədər adam baxacaq. Reytingimiz pis deyil, maşallah. Hə, amma mən istəyərdim ki, o adamlar məni elə belə tanısınlar, elə filmlərimlə sevsinlər, bu qədər kifayət və verilişlərimə bax. Azər, prodüser kimi də fəaliyyət göstərsiz? Bəli. Bir söz soruşum sizdə. Buyurun. Baxın, ola bilsin ki, hazırda bizi izləyən elə bir gənclər var ki, onların istedadı fontan vurur, belə deyək. Çox istedadlı insanlardır. Sadəcə olaraq, sizin o əyləşdiyiniz rejissor, o birisi dostlarla masaya heç bir şansı yoxdur gəlib düşməyin. O insana siz yardım edə bilərsinizmi? Kino camiyasına, necə deyərlər, daxil olmağı bir prodüser kimi. Anar, mən istedadlı insanları həmən görürəm, sizirəm televiziya. Mən, məsəl üçün, yeganə insanam ki, Azərbaycan telekanallarına baxmıram deyənlərə də sözüm. Mən bütün Azərbaycan telekanallarına baxıram. Bütün veriliş maraqlı oldu, serial maraqlı oldu, serial məni qıcıqlandırsa belə baxıram. Niyə görə? Çünki belə bir missiyam olmasa belə, indi hal-hazırda nə rejissorluq edirəm, nə prodüserluq edirəm hal-hazırda. Amma elə bir ki, istedadları ayırt etmək istəyirəm, istedadları axtarmaq istəyirəm. Və belə bir istedad görən kimi, heç o insanın xəbəri olmadan belə, o hissəni WhatsApp vasitəsilə hər hansı bir rejissora atıram. Məsəl üçün, bilirəm ki, kimsə axtarır, məsəl üçün, və yaxud qız xeylaq, oğlan xeylaq, istedadlı bir aktor, aktrisi yeni başlayır. Mən həmən atıram, deyirəm ki, bax, mən baxdım, ona inandım. İnan mənə, yəni bu insanı çək, hər şey yaxşı olacaq. Və çoxlu rejissorlar da sağ olsunlar, mənə inanırlar bu sahədə. Var mı bildiyimiz elə bir aktorlar? Adını çəkmək istəyirsiniz, çəkməyə də bilərsiniz. Sözün düzü, ola bilsin, indi yadıma sala bilməyim, mən kimləri hara yönləndirmişəm. Etik qaydalara da, çünki həmin aktor var indi hal-hazırda artıq çox tanınır və çox tələb olunandır, bəli. Sağ olsun, heç vaxt... Unutmur da sizin. Unutmur, itirmir. Ona da təşəkkürümü bildirirəm. O ki, qaldı nə məsləhət görərdim elə insanlara. Sözün düzü, mən bu sahəyə başlayanda inanın heç kimi tanımırdım. Çox qısa olaraq, necə deyim, 2009-cu ildə mən necə oldu ki, birdən-birə qərar verdim ki, mən şirkət, səhərsi gün getdim, şirkətdən ərzəmi yazdım, çıxdım. Yəni, mən o bir gün qabağı danışım. Mən Heydər Əliyev sarayının yanından keçəndə belə bir poster gördüm. Niyyət filmi. Rejissor Samir Kərimoğlu, premiera sabah. Bir öz-özümə güldüm ki, ilahi, bizdə mi həm kino çəkilir? Mən də hamısı kim? Yəni, elə bilirdim ki, ən son çəkilən filmimiz Bəxt Üzüldü, Fəriyyatdır. Həqiqətən, 2009-cu il. Və o aktorluq istəyi belə bir baş qaldırdı içimdə. Həmən girdim, o vaxtda Facebookda var idim artıq, amma Adnan Klasnik daha tanımış idi o vaxt. Popülar idi. Adnan Klasnikdə bir status yazdım ki, hörmətli dostlar, kino ilə bağlı mənim dostluğumda kino çəkən, nə bilim, klip çəkən kim var, mənə bir dənə kontakt atın. Və açandan açana, açandan açana dedim ki, o Samir Kərimoğlu rejissor kimdir, mən oyuna tanış olmaq istəyirəm. Bax, belə açıq. Açıq üzlücəsinə, belə deyim. Həqiqətən, bax, necə var? Üzlü deyil, cəsarətli. Cəsarətli, mən o insanla tanış olmaq istəyirəm. O vaxtda da o mənim artıq o kafe klubum var idi. Üstündən bir həftə sonra dostumuz senari müəllifi Rəhman Rafiqoğlu ilə tanış oldum. O mənə dedi ki, mən həmin rejissoru tanıyam, gəsək ilə tanış eləyim. Deməli, bir aydan sonra həmin rejissoru dəvət elədi, oturduq, çay içdik və belə söhbət eləyə-eləyə, bax, belə maraqlı gözlərlə ki,
filmler çekilirmiş, kino çekilirmiş Azerbaycan'da ve bana başsaldı ki böyle yalan Eldar Guliyev'in filmleri var, yalan filmi var, küçelere su serpmişim filmi var. Sen deme kinematografya durmuyor. Yani o kadar aslında beni de kınamasınlar indi belki de nazilikten bakır kimse. O kadar məlumatsızlık var idi ki o dövrlerde. Tabii ki o. Hiç kim bilmirdi. Ve ben başa düştüm ki yok kinematografya diye ama filmler çekilir. Vesaire ve ilahir 40. kapı çekilir ve başladım bütün bunlarla maraqlanmağa, həmin insanlarla tanış olmağa, dostluğu atmağa ve böyle castinglere yalvarırdım ki beni castinglere çağırın. Oradan utanmıram ben ve ele ele hamsıyla tanış oldum, castinglere gittim, haradasa beğenildim, haradasa beğenilmedim. İlk rejissorlardan biri Cavit Təvəkkül ile tanış oldum vesaire ve bu cür geldik biz bugüne çıktık ve burada utanılacak hiç ne yoktu. Eğer senin ürün istiyorsa sen 1001 tane yol tapacaksan azim. Aziz dostlar, hazırda elə bir məqama gəlib toxunacağıq ki, bir çox əsasən belki de xanım izleyicilerimizin heç də xoşuna gəlməyəcək ama buna toxunmalıq. Yadınıza gəlir, bu mütəmadi olarak kinoməndə o insanla bağlı nə təzə xəbər çıxırdısa onu biz nümayiş etdirirdik, o xəbərlərdən danışırdıq. Amerikanın Big Boss da deyirdilər, hətta ləqəbi Big Boss idi o insanın. Amerikanın ən çox baxılan Quentin Tarantino'nu kəşf eləyən, canım sizə desin, İtaliya rejissoru Giuseppe Tornatore, Avropa kinosunu Amerika'ya Hollywood'a gətirən bir insan Harvey Weinstein'la danışacaq. 23 il bu insana iş verdilər. Əvvəlcə Azərbaycan introsunu deyim, sonra biz müzakirə eləyəcəyik bu məsələni. Harvey Weinstein bir gün, günlərin bir günü Gwyneth Paltrow, Angelina Jolie və başqa qadınlar çıxdılar, dedilər ki, bu insan bizə təcavüz eləyib və o insan cəzalanmalıdır. Amerikanın bir nömrəli prodüseri cəzalanmalıdır və bir müddət İsveçdə getdi, qaldı, sonra özü təslim oldu, gəldi, dedi ki, hə, mən bunlar hamısı yalan deyil, bir şey olmayıb. Amma ki, uzun bir neçə illik prosesdən sonra Harvey Weinstein'a bir neçə həftə bundan öncə 23 il iş kəsildi. Deyilənə görə indi koronavirus yoluxub koronavirusa. Mən Harvey Weinstein'in məsələsini indi müzakirə eləmək istəyirəm Azər Aydəmirlə. Azər. Harvey Weinstein. Anar, mən bir söz deyim, liberal dəyərlərin söz azadlığını qədər ifrat dərəcəsinə gətirib çatdırmaq lazım deyil idi. Amerikada qadın aktrisalar, yəni bir çox kino insanları bunu elədilər Harvey Weinstein'ə qarşı. Özdə ki, bir gün, bir həftə, bir ay sonra eləsəydilər, dərd yəni 30 il. Əlləri çörəyə çatandan sonra. 40 il sonra belə ona hansısa iddia qaldıran insanlar peyda oldu. Harvey Weinstein'a qarşı kim ki, məsəl üçün, avtomobil industriya, avtomobil sənayesinin Ford'u varsa, yəni Harvey Weinstein kinonun Ford'udursa. Təbii ki. Amerika siyasətinin Kennedy'si varsa, kino siyasətinin Harvey Weinstein'ın var idi. Yəni ona qarşı bunu etmək etməliydilər. Amma bunun dünya qalmaqalına çevirmək və sonucda Harvey Weinstein'a 23 il vermək, bu yəni heç bir çərçivəyə sığmır mənə. Bəlkə Hollywood'un özünün bir tələsiydi bu. Bu adam kiməsə mane olurdu Hollywood'da. Bu da bir vasitə kimi ortalığa atıldı. Bunu hiç düşünməmiş ya. Bilirsiniz, o da ola bilər ki, başqa studiyaların rəhbərləri... Postlar yığışdılar, kimi bura Harvey'ni bura. Bir neçə studiya bildiyinə görə Anar birləşdi. Bəli. İri qiraqlar birləşdi. Və Harvey Weinstein'ın Weinstein Company şirkəti o aralar tüğyan edirdi bazarda. Təbii ki. O da ola bilər sözsüz ki, amma yaxşı kimsə birləşdi elədi, bəs hanı demokratiya, hanı bəs məhkəmənin ədaləti? Burada məşhur və dünyaca populyar rejissorlardan biri Miloš Forman'ın sözü deyirəm və yekunlaşırıq. Hollywood'da heç vaxt demokratiya olmayıb. Razısınız? Razıyam. Və salam, sağollaşma vaxtıdır. Ümid edirəm siz bəyəndiniz və bir də kinoteatrlara hamılıqla getməyimizi tez bir zamanda istəyiriksə gigiyenik qaydalara riayət edirik, əlimizi bir neçə dəfə gündə spirtləyirik və ya 20 saniyə ərzində ilıq suda sabunla yaxşı yuyuruq və təbii ki, bizim ən böyük qəhrəmanlarımız, ön cəbhədə olan əskərlərimiz, həkimlərimizə buradan bir daha təşəkkür edirik. Siz var olun, Allah sizin canınızı sağ eləsin, bir də evdə qalın, əziz dostlar. Bu çağırışa riayət eləməklə tez bir zamanda bizim kafelərimiz və küçələrimiz
insanlarla dolu olacaq və əhval-ruhiyyəmiz də yerinə gələcək. Sadəcə olaraq bizdə ən böyük silahımız səbr olmalıdır. Səbr, səbr, səbr. Azər, çox sağ olun gəldiyinizə görə. Siz sağ olun, gəlişinizə və kanalınıza uğurlar arzu edirəm. Minnətdaram sizə. Sonda saç düzümmə görə stilist Pamen, minnətdaram sizə və bu möhtəşəm geyinmə görə isə Binə Ticarət Mərkəzinin girişində yerləşən Azərbaycanın, mən deyərdim, ən böyük kişi kostyumları satan mağazası Belfora. Dərin təşəkkürümü bildirirəm. Minnətdarım, bax, mənə belə geyindirdiyiniz üçün. Gələn həftə yenidən görüşmək ümidi ilə. Hələlik.